Oturur bir yerdə, onun qulağına nəsə deyib, məndən danışdı. O belə deyir, mənə sifət göstərir, gördüm filancası. Gülür, deyir, ələ salır. Ciddi deyir, mənə sifət göstərir. Mən, nə qədər mən? Nə qədər mühüm adamsan, ümumiyyətlə? Kimsən axı sən? Nə qədər özünü məşğul edəmsən özünə? Biraz çəkil qırağa, bir aləmə bax görün, nə baş verir? Nə qədər özünü düşünəcəksən? Nə vaxta qədər? Dostun qalmayacaq belə olsa. Yaxşı deyil, adamın şəhərdə 200 dənə dostu olar. O adam şad olar, sevinç içində olar. Amma adam var, qıra-qıra gedir. Hamı ilə soyuq, hamı da eyb axtarıb tapır. Sonra da qopur hamıdan, sonra da oturur, qəmli mesajlar, şey, statuslar yazır. Qəmli, romantik. Ax, dünya belə gəldi, ay filan, dost belə getdi filan. Qəmdən ləzzət alır. Xəstə adam.